Əziz sakinlər, Quşqara kəndində Əminə Market fəaliyyətə başladı. Sizin üçün özəl, endirimli və sərfəli geniş çeşidlərdə keyfiyyətli məhsulları təqdim edirik. Buyurun, gəlin, sizləri görməyə məmnun olarıq. Növbəti maşınımız dostlar, VAZ-2107-dir. İndi isə maşın haqqında sahibi ilə qısa məlumat alaq. Maşınımızın nəyi var, nəyi yoxdur. Salam aleykum qardaş. Aleykum salam qardaş. Zəhmət olmasa maşınınız haqqında məlumat verərsiniz. 2004-cü maşınıdır qardaş, Zavadskoy maşındır. Təkərlər təzədir. Təqsimotu sığortamız təzədir. Heç bir problemi yoxdur. Naxadi maşındır, 30 sür. Qiyməti neçədir? Qiyməti 5700. Real alıcı olsa indirim var. Razılaşarıq maşın yanında. Bir dənə də əlaqə nömrəsi istəyirsiniz? 055-311-0030. Allah xeyir versin. Çox sağ ol, çox sağ ol. Növbəti maşınımız dostlar, Mercedes-dir. İndi isə maşın haqqında sahibi ilə qısa məlumat alaq. Maşınımızın nəyi var, nəyi yoxdur. Salam aleykum dayı. Salam. Mənim maşınım 2000-ci ilin maşınıdır. Kompresordur motoru, 2 motordur. Özü də əla vəziyyətdədir, sastaynası da gözəldir. Qiyməti də 11200 deyirəm. Real alıcı olsa endirim var. Bəli, real olsa endirimimiz olacaqdır. Yanacağı nədir? Yanacağı 2 motordur. İki motordur. Dizel, benzin? Benzin. Benzin. Bir dənə də əlaqə nömrəsi istəyirsiniz? 077-387-1255. Allah xeyir versin. Allah xeyir versin. Çox sağ olun. Növbəti maşınımız Vazlada 2115-dir. İndi isə maşın haqqında sahibi ilə qısa məlumat alaq. Maşınımızın nəyi var, nəyi yoxdur. Salam aleykum qardaş. Aleykum salam. Zəhmət olmasa maşınınız haqqında məlumat verərsiniz? Maşın heç bir problemi yoxdur. İli 2012-dir. Bir iki yenidə qısa kraskası var. Qiyməti neçədir? 9800 manat. Real alıcı olsa nə qədər indirim var? 100 keçərik. Bir dənə də əlaqə nömrəsi istəyirsiniz? 055-885-4457. Allah xeyir versin. Sağ ol.
Növbəti maşınımız dostlar Vaz 2107 idi. İndi isə maşın haqqında sahibi ilə qısa məlumat alaq maşınımıza. Nəyə var, nəyə yoxdur? Salam aleykum da. Salam. Maşın Xəzər Ladadır. 2006-cı ildir. Qiyməti də maşının 7200 manatdır. Endirimi də var. Maşın əla vəziyyətdədir. Sassaynası da gözəldir. Real alıcı olsa nə qədər endirim var? 200 manat endirimimiz olacaqdır. Bir dənə də əlaqə nömrəsi istəyirsiniz? 055 311 0040. Allah xeyir versin. Allah xeyir versin. Növbəti maşınımız dostlar Vaz 2107 idi. İndi isə maşın haqqında sahibi ilə qısa məlumat alaq. Maşınımızın nəyi var, nəyi yoxdur? Salam aleykum qardaş. Və aleykum salam qardaş. Zəhmət olmasa maşınınız haqqında məlumat verərsiniz? Maşınımız Vaz 2107 idi. İli 2000-dir. Son qiymət 4200. Real alıcı olsa maşını harada baxa bilərlər? Gəncə şəhərində. Bir dənə də əlaqə nömrəsi istəyirsiniz? 055 872 5650. Xeyir olsun. Çox sağ olun. Növbəti maşınımız dostlar, əfsanəvi 4 gözdür. İndi isə maşın haqqında sahibi ilə qısa məlumat alaq. Maşınımızın nəyi var, nəyi yoxdur? Salam aleykum qardaş. Aleykum salam. İli 1998. Motoru 2.4 motor, qızdırıcı sidenyalar, farayuyan, lük, elegans, kondisioneri normal vəziyyətdə, oturacaqlarda masaj var, sənədlərində problem yoxdur. Qiyməti 13000, cüzi endirim olacaq. Əlaqə nömrəmiz 055 230 69 24. Növbəti maşınımız dostlar Opel Astra'dır. İndi isə maşın haqqında sahibi ilə qısa məlumat alaq. Maşınımızın nəyi var, nəyi yoxdur? Salam aleykum qardaş. Salam aleykum. Zəhmət olmasa maşınınız haqqında məlumat verərsiniz? 2006'dır, 1.3 motordur, dizeldir. Problemi yoxdur, yəni qapı maşındır. Özümüz üçün almışıq, sürürük. Yəni problemsiz maşındır. Qiyməti neçədir? 10700'ə. Real alıcı olsa nə qədər indirim var? 200 manat keçərəm. Biz realla elə satıram deyə 11000-11500 demirəm ki, yəni alan da bilsin qiymətini. 200 manat keçərəm. Maşını harda baxa bilərlər? Göygöl. Göygöl. Bir dənə də əlaqə nömrəsi istəyirsiniz? 051 841 1041. Allah xeyir versin. Sağ olun, çox sağ olun.